Bakının Nərimanov rayonunda dava zamanı bir nəfər bıçaqlanıb. Milli AzƏərbaycan istinadən bildirir ki, hadisə Baksol yolunda qeydə alınıb. Xarəbülbül restoranının qarşısında 1990-cı il təvəllüdlü Babayev Orxan Abdülməcid oğlu tanışı ilə əlbəyəxə dava edən zaman bıçaqlanıb, yaralı xəstəxanaya çatdırılıb. Həkimlər onun vəziyyətini orta ağrı kimi qiymətləndirir. Faktı Nərimanov rayon polis idarəsinin əməkdaşları araşdırır.